100-dən aşağı işləyirsiniz? Yox. Eşitdiyimə görə dünən yox sırağı gün 90 manata qaş işləmisiniz. Olur da arada. Qarşınızda beynəlxalq dərəcəli Harika xanımdır. Bildiyimə görə dodaq permanent edirsiniz, yoxsa ucu buraxdınız o işi? Yox. Baxın, sizdə endirim var 100 manata. Beynəlxalq dərəcəli ustasınız. Fibroz boyalarını işləyirsiniz. Niyə 100 manata? Tanıtım məqsədi ilə ki, hər kəs gəlib yararlansın. Qaşı qırxıb, alından qaş çəkmirəm. Bəzi ustalar kimi. Təbii görünüşlü qaşlar çəkirəm. Bunun üçün də hər kəsə yaraşan qaşlar olur. 100 manata qaş edirsiniz. Ümumiyyətlə say demisiniz neçə müştəriyə? Mən sadəcə 30 xanımı nəzərdə tutmuşam. Sənin canında nələr var imiş. Neçə xanım işləmisiniz 100 manata? 20 xanım artıq yazılıb. Yəni 10 nəfər qalır. 10 nəfər də yararlandı. Yaranmadı. Gələn aydan qiymətlər qalxır. Qiymətinin qalxması qaçılmaz idi. Bu fürsəti qaçırmayın. Sonra niyə qiymətlər qalxdı deməyin. Bax bu sən bu göz qaş oynatman var belə. Harika xanımda 100 manata qaş.